Aziz həmvətənlərim, mən İsmail Avarslan Ziyəddinoğlu 1995-ci ildən yaşadığım Nərmanov rayonu 20-ci seçki dairəsindən bütün seçkilərdə namizədliyimi irəli sürmüşəm. 1995-ci il seçkilərində rəqibim Bakı şəhər meri rəhmətli Rafael Allahverdiyev olmasına baxmayaraq Dairə Seçki Komissiyasının rəsmi protokollarına əsasən mənə 9700 səs yazılmışdı. Bu isə seçicilərin 30% edirdi. Ancaq Dairə Seçki Komissiyası saxtakarlıq edib, güya seçkilərə 98% seçicilərin gəldiyini elan edib, Rafael Allahverdiyevi qalib etdilər. 2000-ci ildə yenə seçkilərə qatıldım. Bu dəfə qanunda nəzərdə tutulmuş 2000 imzadan artıq, yəni 2300 imza verməyimə baxmayaraq, topladığım imzalar saxtadır adı ilə məni seçkilərə buraxmadılar. O qədər tələsdilər ki, həmin o saxta imzalar siyasına ailə üzvlərimin siyasında imzalarını da daxil etdilər. 2005-2010-cu illərdə yenə seçkilərə qatıldım və yenə saxtakarlıqlarla üzləşdim. 2010-cu il seçki saxtakarlığı isə bugünə qədər misli görünməmiş qanun pozuntuları, əxlaqsız hərəkətlərlə yadda qaldı. Bu barədə Avropa İnsan Hakları Məhkəməsinə müraciət etmişəm. Artıq bütün mərhələlər keçirilib, yəqin bu yaxın günlərdə Avropa İnsan Hakları Məhkəməsinin 2010-cu il seçkilərinin saxta olması ilə bağlı qərarı elan olunacaqdır. Bu dəfə də seçkilərə qatıldım. Və bu seçkilərə qatılmaqda yeganə məqsədim İctimai televiziyanın birbaşa efir vaxtından istifadə edib, ölkəmdə baş verən faciəli hadisələri əhalinin diqqətinə çatdırmaq idi. Buna görə də imza vərəqlərinin verilməsinə 3 gün qalmış vərəqləri qəbul edib, imza toplayıb, təqdim etdim. Namizədliyim qeyd alındı və bugünə qədər mən İctimai televiziyanın birbaşa efir vaxtını gözlədim. Bu olmadığına görə mən bu günlərim namizədliyimi geri götürməyim barədə Dairə Seçki Komissiyasına ərizə ilə müraciət etmişəm. Ancaq 1995-ci ildə mən seçkilərə məhz deputat olub Milli Məclisdə fəaliyyət göstərmək üçün qatılmışdım. Qalan bütün mərhələ seçkilərdə yeganə məqsədim ölkə əhalisinə seçkilərin saxta keçirilməsini göstərmək idi. Bugün tam əminliklə deyirəm. 1995, 2000, 2005, 2010-cu ildə bir nəfər də olsun hakimiyyətin razılığı olmadan Milli Məclisə düşməyibdir. Ancaq razılıqla olubdur. Əgər mən Milli Məclisdə təmsil olunmağımı ancaq qarşıma məqsəd qoysaydım, 2005-ci ildə prezidentlə görüşəndən dərhal sonra mənə olmuş təşrifi qəbul edib həmin o məclisdə oturardım. Mənim məqsədim isə bu olmayıbdır. Bu müddət ərzində mən ictimai fəaliyyətimlə istənilən Milli Məclis deputatının fəaliyyətindən qat-qat artıq faydalı iş gördüyüm qənaətindəyim. Və mən bugünkü bu fəaliyyətimi heç bir saxta deputat mandatına dəyişmək fikrim yoxdur. Mən bugün artıq namizədliyimi geri götürmüşəm. Ona görə bu mərhələdə mənə kömək edənlərə, imza verənlərə və bugünə qədər daimi mənə sosial şəbəkələrdə müraciət edib, köməkliklərini təklif edən hər bir vətəndaşımıza təşəkkür edirəm. Mənim bu yaxın günlərdə məqsədim nədir? Nə istəyirəm? Bütün bu suallara cavabı daha geniş, daha ətraflı yazı ilə sizə müraciət edəcəyimdə görəcəksiniz. Mən bu ölkənin vətəndaşıyam. Bu ölkədən harasa getmək fikrim yoxdur və mən ölkəmdə insanların azad, ədalətli cəmiyyətdə seçkilərin qanunu təyin etmək ilə yox, sahibkarın öz malına, mülkünə arxain olması, gecə günü səksəkə ilə yaşamaqda görməsini istəmirəm. Mən bu ölkəmdə hamının azad, ədalətli bir cəmiyyətdə görməsini istəyirəm. İstəyim də odur. Daha ətraflı bir daha təkrar edirəm. Ola bilsin yazacağım yazı çox uzun, yorucu olacaqdır. Amma sizi əmin edirəm ki, siz o yazını oxuyanda bilmədiyiniz bir çox tarixi faktlarla da üzləşəcəksiniz.
Bir daha hamınıza teşekkür edip geleceği hayatınızda uğurlar arzuluyorum. Sağ olun.